Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Son günlərdə ABŞ-ın hərbi təyyarələrinin Ermənistanın Zvartnotis hava limanına indirilməsi ilə bağlı məlumatlar diqqət çəkir. Kaliber Azan əldə etdiyi məlumata görə Qlobal Uçuş İzləmə Xidmətinin məlumatlarına əsasən avqustun 2-sində və 3-də ABŞ-ın Rumıniya və yaxın şərqdəki hərbi bazalarından Ermənistanın Zvartnotis hava limanına 2 hərbi təyyarə qalxıb. Bu təyyarələr ABŞ silahlı qüvvələrinə məxsus Boeing C-17 hərbi yük təyyarələri olub və şəxsi heyət hərbi yüklərlə birlikdə Ermənistana gətirilib. ABŞ-ın Ermənistana hərbi yük və şəxsi heyət göndərməsi regionda diqqət çəkən hadisələrdən biridir. Bu hadisə bir çox suallar doğurur. Niyə məhz indi? ABŞ-ın Ermənistandakı hərbi fəaliyyəti nə ilə əlaqədardır? Bu hadisənin regiondakı digər dövlətlərə, xüsusən də Azərbaycana təsiri nə olacaq? Məsələ ilə bağlı Qafqaz Strateji Araşdırmalar Mərkəzinin sədr müavini Nazim Cəfərsoy 124 AZ-a açıqlamasında bildirib ki, Ermənistanın silahlandırılması önümüzdəki günlərdə regiondakı gərginliyi olduqca artıracaq. Bu xəbərin doğru çıxma ehtimalı olduqca böyükdür. Çünki Kaliber AZ adətən mötəbər mənbələri olan və verdiyi informasiyaların əksəriyyətinin doğru çıxdığı bir xəbər portalıdır. Dolayısıyla bu xəbərin və məlumatın doğru çıxma ehtimalı yüksəkdir. Diqqəti cəlb edən əsas məsələ ilə bu birləşmələrin Zəngəzurun mərkəzini seçməsidir. Bu bölgədə ajitajı artıracaq. Azərbaycan Ermənistanla məsələləri normallaşdırmağa çalışarkən onların Zəngəzur bölgəsinə hərbi müdafiə vasitələri yığması birmənalı qarşılanacaq addım deyil.